Neden beri istedi ki, mənimle mədə var. Qutlarının tam şəkildə təşkil eləməyi gücümüz çatdı. İttiham tərəfi çox güclü sübutları yox idi. Ziddiyyətli bir sübutları qanunsuz idi, qanun pozuluşundan əldə olmuşdu, yol verilməz idi. Belə sübutların istifadə olunmasını cinayət prosesində qanunvericiliyi qadağan edir. Və bütün bu yol verilməzliyi, ziddiyyətləri məhkəmənin qarşısına qoyduq və eyni zamanda məhkəmənin diqqətinə çatdırdıq ki, əlimizdə olan sübutlar, ki, hansılar biz təqdim elədik, ki, hansıları məhkəmə araşdırmaqdan imtina elədi ki, o sübutları araşdırsaydı, dediyimiz bütün şeylər təsdiqini tapacaqdı. Niyə həbs olunmasını, niyə görə şərlənməsi təsdiqini tapacaqdı. Lakin məhkəmə də o sübutları araşdırmaqdan imtina.